Bayramına təxminən 20 gün qalır. Son zamanlar heyvanlar arasında yayılan xəstəliyə görə bayram ərəfəsində bəzi rayonlarda heyvan satışına məhdudiyyətlər qoyulacaq. Bəs görəsən, hansı rayonların heyvan bazarında bu qadağalar olacaq? Qurban bayramı ərəfəsində bəzi rayonlarda iri buynuzlu heyvanların satışa çıxarılmasına icazə verilməyəcək. Dövlət Baytarlıq Xidmətindən verilən məlumata görə, iri buynuzlu heyvanlar arasında yayılan dəri xəstəliyinin aşkar olunduğu rayonların kəndlərindən iri buynuzlu heyvanların satışa çıxarılmasına məhdudiyyət tətbiq olunacaq. Xəstəliyə əsasən ara rayonları olan Zərdab, Kürdəmir, Bərdədə və Ucarda qeydə alınıb. Xəstəlik olan yerlərdə bələdiyyə nümayəndələrinə, icra nümayəndələrinə, bələdiyyələrə və bizim sahə həkimlərinə tapşırılacaq. Xəstə heyvanların çağırılması məhdudlaşdırılacaq. Bazarda necə nəzarət olunur? Bazarda da bazara nəzarət edən həkimlərimiz var. O cümlədən bazarda nəzarət olunacaq, xəstə heyvanlar kənarlaşdırılacaq. Xəstəliyin daşıyıcısı bu heyvanlar bazara çıxarılsa, digər heyvanları yoluxdura bilər. Ona görə də həmin ərazilərdən iri buynuzlu heyvanların çıxarılmasına icazə verilmir. O cümlədən hələ tapşırıq da var ki, elanlar da sabahdan hamısı vurulacaqdır. Tapşırıq yəni Baytarlıq həkim tərəfindəndir, icra hakimiyyət tərəfindəndir. Bizdə Qurban bayramı ərəfəsində vafşim tapşırıb kətdən mal çıxmayacaq qırağa, ya kəsilməyəcək, giriş çıxışı qadağan ediblər. 2 ay yarımdır davam edən xəstəlik nəticəsində 2100 başdan artıq heyvan bu virusa yoluxub, 20 baş heyvan tələf olub. Həmin kəndlərdə Baytar sahə həkimlərinə xüsusi göstəriş verilmişdir. Kəndin girişində heyvan alqı satqısı ilə məşğul olanların hamısına göstəriş verilmiş. Bizim xəstəlik baş vermiş kəndlərimizdə alqı satqı dayandırılmışdır. Ölkədə aparılan dezinfeksiya işləri və müalicənin təsirindən heyvanların xəstəliyə yoluxma faizi aşağı düşüb. Dövlət Baytarlıq Xidmətindən bildirilib ki, əgər avqustun sonu, sentyabrın əvvəllərində gün ərzində 100-150 baş heyvan xəstəliyə yoluxurdusa, hazırda bu rəqəm 25-ə düşüb.